Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Müğənni Şəbnəm Tovuzlu ötən gün paylaşdığı fotosu müzakirələrə səbəb olub. Axşam Az xəbər verir ki, qara qısa tayt və top geyinən sənətçi izləyiciləri təhqirlər yazıb. Şəbnəm də bir neçə şərhi cavabsız qoymayıb, o söyüşə söyüşlə cavab verib. Şəbnəm Axşam Az açıqlamasında geyim tərzinin təhqir edilməsinə reaksiya verib, mənim təhqir ediləcək nəyim var Qəbələdə ailəmlə birlikdə bağ evi kiraya eləyib dincəlirik. Küçədə qızların geyindiklərini mən həyətimdə geyinmişəm. Burada iyib nə var idman zalına gedib bu cür geyinirlər. Onda demirlər ayağını belə araladı, nə etdi son vaxtlar 8 kilogram arıqlamışam. Elə də kök deyiləm. Kimi narahat edir ayağımı qaldırıb haramısa göstərmirəm, eyib hərəkətim yoxdur, müğənniyəm, hər cürdə şəkil paylaşmalıyam. Düz edib cavab verirəm. Təhqir olunasa heç nə etmirəm. Müğənni bildirib ki, ünvanına söyüş yazan izləyicisini polisə şikayət edib, Rusiyada bir qadın təhqir yazırdı. Artıq tək mənim səhifəmə yox, haqqımda harda nəsə olurdusa, orada söyüşlər yazırdı. Mən də polisə şikayət etdim, tapdılar, gətirdilər. Xanım Azərbaycanlı idi, Masallı bölgəsindən. Rusiyada yaşayırdı. Ailəsi ilə birlikdə gətirdilər, üzr istədi. Söyməkdə məqsədin nədir videosunu çəkdim, amma yaymadım. Bir müddət əvvəl də bir oğlanı polisə şikayət etdim, Lənkərandan idi. Polis tərəfindən Bakıya gətirildi, üzr istədi. Heç kimə heç nə etmirəm. Niyə girib məni təhqir edib söymədilər?